portundan sanmışım. Hadi. Çağırdı hələ yox. Bu çağırdı olsun çimər içir. Yaxşı. Yaxşı. Dostlar hər birinizi salamlayıram. Baxırsınız kommentarlarda öz fikirlərinizi bildirirsiniz, minnətdarlığımı bildirirəm. Mən bir də kim hansı ölkədən baxır, onsuz da öz kommentarlarda fikirlərinizi bildirirsiniz də. Çox sağ olun. Dəstək olduğunuz üçün. Orada da fikrinizi bildirəndə hansı ölkədən baxırsınız, o ölkənin bayrağını atın. Həm bizim üçün yaxşıdır. Məsələn baxırıq ki, dünyanın haralarından izləyirsiniz. Həm də ki, ümumi də kimlər baxır, maraqlı olur ki, həmin sadə kiçik bir kanaldır, amma dünyanın bir çox ölkələrindən baxırlar. Hər birinizə öz minnətdarlığımı indidən bildirirəm. Deməli, bugünə inşallah deməli, pişirmək istədiyim, hazırlamaq istədiyim, deməli, bu zalon balığıdır. Bu zalon balığıdır. Bu zalon balığından bir də kütüm balığı. Deməli, bu kütümdür. Kütümün də bir adı Ziyad balığıdır. Adaşıdır. Deməli, bundan hazırlamaq istədiyim, balık kapçitleyeceğim. Deməli bu balık kapçitleri necə olur? Əslində eləməmişəm, amma eləyənlərin yanında çox duyanmışam, yəni görmüşəm və neçələrindən də soruşmuşam. Yəni tam pişirirəm də. İndi məsələn elə yemək var ki, ondan sonra birbaşa mən indi özümdən deyim ki, bu belə olmalıdır, elə də. Yəni neçə kapçit eləyən adamlardan soruşmuşam. Əsasən də mən zalondan, kütümdən deyir. Deməli bu zalon necə olur? Üzü təmizlənir, içi təmizlənir, yuyulur. Yuyulandan sonra duzlanır. O mərhələləri göstərəcəm sizə inşallah. Ondan sonra 2-3 gün duzun içində qalır. Onu da göstərəcəm. Amma bu kütüm balığı isə, kütüm balığını, yəni neçə nəfər deyim mənə ki, bunu 2-3 gün saxlamaq belə də olmaz. Maksimum 1 gün. Çünki zalon balığı yağlı balıq olduğu üçün, o məsələn 3 gündə duzun içində qalanda problem olmur. Amma bunda isə yağı az olduğu üçün, biraz yavan balıq deyirik biz, yavan balıq olduğu üçün, yəni duzun içində qalanda sonra kapçit eləyəndə quruyur. Ona görə, yəni zalon bundan çox. Prost, indi mən də hamısını eyni vaxtda eləyirəm deyə, kütümdən də eləyirəm, bir də zalondan eləyəcəyik inşallah. İlk öncə bunları deməli yumalıyıq. İçinin babı qəlçəmələrini də mütləq çıxartmaq lazımdır. İçi də ablar almamış, bu çıxmalıdır.
Şimdi horay duzudur, iri duzda yani biz dediğimiz. Şimdi açırıq. Deməli ilk öncə bu balığın içini yaxşıca duzlayırıq. Tövlükdə böyle içinə duzu çəkirik, boş yeri qalmaz. Biraz sonra altına yeni duz qabı. Sonra yığırıq yenə də bu üstünə. İndi hamısını yığım, sonra başlayacağım duzlamağa. Bunlar da o kütüm balığıdır. Bunlar prosto ayrı elədi ki, daha ikisi bir yerdə biraz dadı qarışmasın da. Deməli bunun qapağı bağlanır. Bunun qoyacağıq səhərin bir yerə. Yəni indi xalada niyə yerləşməyəcək onsuz da. Bu indi hardasa səhərin gözündə saxlama olar. Amma mən indi bunu qoyacağım gün düşməyən, günəş işığı düşməyən bir yerə. Səhərin yerdə qalacaq. Deməli bu minimum 2 gün qalmalıdır. 2 sutka qalmalıdır. 2 sutkadan sonra yenə indi Allah qoysa göstərəcəyəm sizə inşallah. Bütün suyu çıxıb. Deməli bu haradasa, haradasa deyəndə ki, paşda 50 saatdır. 2 gündən, 2 sutkadan artıqdır ki, bu duzun içindədir. İndi bunun duzunu yuyacağıq. Sonra suyun içində bir 2 saat, 2 saat yarım, paşda 3 saat suyun içində qalacaqlar. Bunu göstərəcəm. Bu kütüm daha çox onlardan çox daha quruyub. Çünki bunun yağı az olduğu üçün bu daha çox quruyub da. Onlar biraz yağlıdır, biraz yumuşaqdır. Bu
Böyle bir 2 saat bulan suda kalacak ki biraz buzu zayıflesin de hele bir su yusun olur. Burada taxta kusakıdır, bunu koyuruq ki, yani içi de tam qurusun da, hava çeksin qurusun. Bu mütləq lazımdır. Dostlar, mənə bunun vadiməli bu taxtaları keçirdik, bunun babələncində iç hissəsini. Bunlar qurumaqdan ötürü edilir. Demek ki, bu balığı eləyəndə məsləhət olar ki, birinci dəfə eləyəndə mən indi çox adamdan maraqlanmışam, eləyirəm. Yəni, bu biraz apasını bir şeydir, nöşün. Çünki balığı alanda köhnə ola bilər. Sonra gətirəndə, məsələn, duzlayandan sonra qoyanda düzgün istifadə eləyə bilməsiniz. Məsələn, günün altına qoyarsınız, zəhərlənmə verə bilər. Ondan sonra, məsələn, lap yaxşı olar ki, başı çıxan bir adamdan, məsələn, yanında eləyəsiniz, öyrənəsiniz. O indi dükanda baxmayın, məsələn, fabrikdə hazırlanır, orada mütəxəssislər hazırlayır. Amma ev sunda hazırlayanda, birinci dəfə hazırlayanda, məsələn, ki, hazırladığınız hər bir şey, yəni antisanitar vəziyyətləri nəzərə alaraq bunları elədiyiniz. Çünki bu haradasa hazırlanır 5-6 gün. Balıq biraz zəhərlənməyə meyillidir də, yəni zəhərlənmə verə bilər insana. Məsləhət olar ki, birincidən hazırladınız, hər şey əla, böyük adam üçün. Birbaşa sırası uşaqlara yedirməyin bunu. Çünki indi ola bilər də, hər bir adamın əlində ola bilər ki, yaxşısı, pisi. Mən indi video hazırlayan kimi, onsuz da bu YouTube-a biz bunu hazırlayıb qoymuruq. Yəni, hazırlayandan sonra cəcəllə yeyirəm. Birinci görürəm, özümdə yaxşıdırsa, problem yoxdursa, ondan sonra şey, sizlərə də rəva bilirəm. Yəni, indi bu video haradasa 4 gündən sonra efirdə olacaq da, inşallah. Yəni, indi bu vəziyyətdə qalır, deməli 2 sutka qalmalıdır. Gün yarım, 2 gün, yaxşı olar ki, günəş enerjisindən. Hələ günəş enerjisi özü də bir buna zəhərlənmə verə bilər. Bu vəziyyətdə qalır. Ondan sonra lap yaxşı olar ki, bir də üstünə biraz su süzüləndən sonra, bir yarım saat, bir saat yağında yanırıq, su tökülür. Sonra üstünə bir də marlaya salırıq ki, istər-istəməz toz oturmasın, göy miçəyi deyirik də, yaşıl miçəyi deyirik. O oturub sitretmə salır üstünə. Yəni, bu şeylər olmasın, təmiz qalmağı üçün. Bunu eləyəcəyik inşallah, ondan sonra kaptit eləyəcəyik. O üsullarını da göstərəcəyim sizə inşallah. Fikir verirsiniz, bence miçey oturur. O miçey oturmamaq üçün laf yaxşı olar ki, tənzif o belə marləyə salaq üstünə.
Usta deməli bir de indi balıqlar hazırdır göstereceğim size. Bunu lap yaxşı olar ki, bişinə çubuğu olarsa, o tür təndirin içində, təndirdə indi mən təndirdə eləyirəm də, normalda kapitli boçqağın içində hazırlanır, orada da eləyirlər. Yəni bişinə çubuğu olarsa, o həm balığın rəngini yaxşı eləyir, həm də daha da adlı olur da, oyuna daha yaxşı olur. Deməli, burada, bu da həm də meynə çubuğudur. Dostum, məndə indi daha bu işi birinci rest gördüyüm üçün bişinə çubuğu da indi bu illəri biraz ehtiyatım az idi. Amma ya bundan, bundan da qatmaq olar ora. Bu ilə də yəni ki, yaxşı olmalıdır inşallah. Təndirdə hazırlayanda, dostum, bunu o çörəkdə, grilldə hazırladığımız kimi çox isti eləmir ya. Dostum, yüngülvari istiliyi olmalıdır ki, o ki sonra aplikaki töküldü üstünə, ona görə bunun altında bizə kömür lazımdır biraz ki o aplikanı yandıra bilsin ki o kaptit olunur da o cürünə. Onun üçün yüngül istiliyi burada ağac kömürü ilə kömür yaradırıq da burada düzəlir. Sonra da versebet diskisidir. Təndirin ağzı için bunun birincisine alalım. Dostlar, bu da aplikat. Yanındakı deşikler var, o alovlanı bildi yoksa yanır. Yani onları şu bağlayacağım onu ağzını ki orada bir şey kalsın, üstü de öz istisinde düşsün. Yerimiz var. Harbisa bir saat yarımı kalacak burada. Ondan sonra oje hazır olacak inşallah. Ha, deməli bir zaman oje kapağını. Kapağını koymalıyız ağzına. Usta bir tane de açıya göre içinden ne çıkacak? Yerimiz var. Bindel isti istidir, ona göre bir bağlıca soçun. Yerimiz müəllim. Siz de dadı həqiqətən birinci dəfə də eləyirəm, yəni dadı həqiqətən də superdir. İnan elə pişib ki, böyle tıxır demək olar ki, həll olub için. Zalon biraz tıxlı balıqdır, amma tıxın olmağı belə də hiss olunmur. Siz də eləyin, baxın. Ziya Bab kanalına abunə olun. Təzə-təzə videolarımız gələcək inşallah. Yer büzməyin.